Azərbaycan Prezidenti İlham Əliyevin tapışırığına əsasən ölkəmizdəki diplomatik korpusun nümayəndələrinin işğaldan azad olunan ərazilərə səfəri təşkil edilib. Səfərin məqsədi Ermənistan Silahlı Qüvvələrinin qədim yurt yerlərimizdə törətdiyi vəhşiliklər və cinayət əməlləri ilə tanış olmaqdır. Azərbaycandakı diplomatik korpusun rəhbərləri, hərbi ataşilər və jurnalistlər Ermənistan işğalının azad olunan Füzuli rayonunun Merdinli kəndinə gəlib, buradakı məscidin hazırki vəziyyəti ilə tanış olublar. Erməni vəhşiliyi barədə məlumat verən prezidentin köməkçisi Hikmət Hacıyev qeyd edib ki, bədnam qonşularımızın törətdiyi vəhşiliklərin ən bariz nümunələrindən biri də Merdinli məscididir. Merdinli kəndində olmağımızın əsas səbəblərindən də biri Merdinli kəndinin özünün dağıdılması ilə bərabər bu kənddə olan tarixi məscid də dağıdılmış, talan edilmiş və bu torpaqdan da gördüyünüz kimi və məscidin içərisində gördüyünüz kimi bu məscid də heyvanların saxlanması, donuzlar və digər heyvanların saxlanması üçün istifadə edilmişdir. Və yol boyunca siz Alxanlı kəndindən başlayaraq digər Azərbaycan kəndləri boyunca da biz hərəkət etdik və bu kəndlərin də digər ərazilərdə olduğu kimi tam şəkildə dağıdılması, talan edilməsi, belə bir desək, daş üstündə daşın qalmamasının bir daha da şahidi olduq ki, bu növbəti bir vandalizmin göstəricisidir. Diplomatik korpusların nümayəndələri Füzuliyə səfər çərçivəsində Füzuli Beynəlxalq Hava Limanının tikintisinin gedişi ilə də tanış olublar. Diplomatlara Prezident İlham Əliyev tərəfindən yenicə əsası qoyulmuş hava limanında görüləcək işlər barədə məlumat verilib. Bildirilib ki, tikinti işlərinə Azərbaycanın xarici tərəfdaşları da fəal surətdə cəlb olunub.